Sən mənim olacaqsan. Sən hələ onu necə bura qaçırıb gətirmişsən, başa düşə bilmirəm. Elə bilirsən, onu tapmayacaqlar. Burada nəsə başqa bir məsələ var. Kimdirsə başqa adam deyə qaçıram. Bir onu bilirəm ki, sənin bu qohumlarındadır günah. Kimdə? Azərdən məşğul. Ha, o baş üçün də öyle nəsə eləsin. Ögey ana serialı bu axşam saat 21:15-də.